Yarat Müasir İncəsənət Məktəbinin tələbələrinin isə yekun buraxılış sərgisi təqdim olundu. Babil 2 adlı sərgi məktəbin ilk təqdimat layihəsidir. Sərgidə Yarat Müasir İncəsənət Məktəbi tərəfindən bir il əvvəl açılan kursun tələbələri öyrəndiklərinin nəticələrini nümayiş etdirirdilər. Yəni, öz yaradıcılıq potensiallarını sərgiləyirdilər. Sərgini maraqlı edən digər nüanslardan biri də ondan ibarət idi ki, təqdimatda gənclərin nümayiş olunan əl işləri, mövzu, ideya, yaradıcılıq texnikası baxımından bir-biri ilə sanki yarışa girmişdi. Burada tələbələrin həm də seçdikləri sənətə münasibətləri də aydın hiss olunurdu. Görünürdü ki, gənclər sənətə istəyərək, sevərək gəliblər və hər biri öz sahəsinin ən yaxşısı olmağa çalışır. Nümayiş olunan əsərlər tələbələrə məxsus olsa da yüksək peşəkarlıqla hazırlanan əl işləri idi. Təfərrüatları gəlin sıradakı video materialdan öyrənək. Zaman və məkan məhdudiyyətlərinin azalması, sosial və mədəni oxşarlıqların artması fonunda dünyanın hələ də qlobal şəhərə çevrilə bilməməsi, insanların ortaq dil tapmaqda çətinlik çəkməsi. Bütün əngəllərin səbəblərini incəsənət vasitəsilə araşdıran Babil 2 sərgisinin açılışı oldu. Yarat Müasir İncəsənət Məktəbi əməkdar rəssam Səbinə Şıxlınskayanın rəhbərliyi ilə bir il müddətində müasir incəsənətin fundamental istiqamətləri üzrə multidisiplinar rəssamlar, incəsənət üzrə menecerlər, kuratorlar və incəsənət tədqiqatçıları üçün nəzəri və praktiki təhsil proqramlarını uğurla həyata keçirib. Nəticə olaraq 27 tələbə proqramın müxtəlif incəsənət sahələrinə yiyələnərək 3 fərqli buraxılış layihələri hazırlayıblar. Bu qrup sərgisi Yarat Müasir İncəsənət Məktəbinin ilk təqdimat layihəsidir. Yarat Müasir İncəsənət Məktəbi bu bir eksperimental pilot layihə idi ki, hansını ki biz bir il öncə müəllif, rəssam, kurator Sabina Şıxlinskaya ilə birlikdə buraxmışdıq. Art menedjerlər, kuratorlar, tədqiqatçılar yetişdirdik biz və bu ay ərzində 3 ardarda sərgi olacaq, hansında ki bu bir il ərzində bizimlə bu kursu keçən tələbələr öz işlərini nümayiş etdirəcəklər. Müasir dünyada əhəmiyyəti azalan ənənəvi sərhədlər məna və dəyər itkisinə məruz qalır. Zaman və məkan cəhətdən yaxınlaşan dünyada qarşılıqlı asılılıqlar, mədəni gediş-gəlişlər sadələşir. Bu isə xalqların özünə məxsusluğunun itməsinə, mədəni yeniliklərə səbəb ola bilir. Qloballaşmanın gətirdiyi yaxınlığı həm də insanlar arasında mənəvi böhran, ünsiyyət əlaqələrinin kəsilməsi və yadlaşma hissi müşayiət edir. Babil 2 sərgisində də bu mövzular öz əksini tapıb. Mən burada nəyə daha çox toxunmuşam? Günümüzün sosial həyatında insana qruplaşmalara bölünüb. Bu daha çox dərindən yox, mən səhvi mövzudan yanaşdım bu mövzuya. Mən onu uşaqlığımızın ən məsum oyunu olan Bənövşə oyununa konsept olaraq video art kimi göstərdim. O dövrdə biz heç bir belə bölünmələrdə yox idi, hamımız bərabər idi, heç bir qayğımız da yox idi. Bu sərgidə iştirak edən istedadlı gənclərdən biri də nano rəssam Nərgiz Əskərovadır. 7-8 ildir bu sahədə çalışan rəssam fəaliyyəti dövründə nano rəsimləri ilə müxtəlif sərgilərdə, beynəlxalq və yerli müsabiqələrdə iştirak edib. Bu dəfəki sərgidə nümayiş olunan işində yonca bitkisini seçərək bitkinin müxtəlif hissələrində axtarışlar edib. İkinci videoda isə yoncanın nano görüntüsünü rəssam gözü ilə kompozisiya halına gətirib. Rəssamın əsərinin əsas qəhrəmanının yonca olması da səbəbsiz deyil. Sərginin konsepsiyasına uyğun olaraq Harmoniya Körpüsü adlı işimlə burada iştirak edirəm. Biz hansısa bir simvolu götürüb ona inanc olaraq, yəni inanırıq. Burada yonca bitkisini seçmişəm. Yonca bitkisi də qədimi dövrdən, yəni xoşbəxtlik simvolu kimi bizdə yəni bu inancı var ki, bu hər hansısa evdə, həyətdə olsa bu insanlara daxili harmoniya, xoşbəxtlik qazanmağa kömək eləyir. Bu işimdə insan bu hansısa simvola yox, öz daxili harmoniyasını özü əldə eləyə bilər. Müasir incəsənətlə məşğul olan istedadlı gənc Aysel Hüseynova da bu sərgidə iştirak edir. Rəssam göz oxşayan əsərində çox maraqlı mövzuya toxunub. İnstallasiyam nar hər şəkildə bir mənadadır. Gördüyünüz kimi eyni bir nar təsvir olunub, lakin mən onun müxtəlif texnikalarla çoxlu versiyalarda işləmişəm və variantlar yaratmışam. Variant da seçim, yəni seçim etmək olur. İnsan da seçim etməyi çox sevir və nə qədər çox variant olursa, insan özünü o qədər azad hiss edir. Lakin çox variant olduqca da insanlar hərəsi müxtəlif istiqamət seçir. Yarat Müasir İncəsənət Məktəbi cəmiyyətin qloballaşan dünyanın problemlərini özündə əks etdirən əsərlərin yer aldığı sərgilərlə bundan sonra da sənətsevərlərin görüşünə gələcək. Hələ növbədə keçmiş nəsillərdən qalan izlər və dərman arardım dərdimə sərgiləri də var.
Fəridə İsmailova, Allahverdi Məmmədov, həftənin yekunu üçün.